Qarabağda etnik təmizləmədən danışmağa əsas yoxdur. Bunu Kremlin sözçüsü Dmitri Peskov deyib. Qarabağ sakinlərinin bütün hüquqlarına hörmət edilməlidir. Rusiya Federasiyası etiraf edir ki, Qarabağdakı vəziyyət Azərbaycanın daxili işidir, deyə Peskov bildirib. Qeyd edək ki, üç tərəfli bəyanatın müddəalarının təmin olunması, Qarabağ iqtisadi rayonunda törədilən geniş miqyaslı təxribatların qarşısının alınması, Ermənistan silahlı qüvvələrinin birləşmələrinin tərk silah edilərək ərazilərimizdən çıxarılması, onların hərbi infrastrukturunun zərərsizləşdirilməsi, işğaldan azad edilən ərazilərə qayıdan dinc əhali, habelə bərpa quruculuq işlərinə cəlb olunan mülki işçilər və hərbi qulluqçularımızın təhlükəsizliyinin təmin olunması və Azərbaycanın konstitusiya quruluşunun bərpa edilməsi məqsədi ilə bölgədə lokal xarakterli antiterror tədbirləri keçirilib. Sentyabrın 20-sində isə qeyri-qanuni erməni silahlı dəstələri təslim olub. Şərtlərə əsasən Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur, döyüş mövqələrinə və hərbi postlardan çıxır və tam şəkildə tərk silah olunurlar. Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir, qeyri-qanuni erməni silahlı dəstələri buraxılır.